فضلا كبيرا. Bismillahirrahmanirrahim. Allahumma salli ala Muhammed ve ali Muhammed. Allah'ın salamı ve rahmeti Muhammed ve onun pak ehli beytinə. Salam aziz ve değerli televiziya tamaşaçıları. Her vaxtınız xeyir olsun. Hoş gördük her birinizi. İlahi Hayat Verilişindən her birinizi salamlayıram. Aziz tamaşaçılarımız, İlahi Hayat Verilişində bildiyiniz kimi şer'i məsələlər haqqında söhbət açırıq və əgər yadınızda olsa ötən verilişdə biz nəzir haqqında söhbət açdıq. Nəzirin mənası nədir? Ümumiyyətlə neçə növ nəzirimiz var? Buna və buna oxşar məsələlər haqqında biz müzakirə etdik və cavablarını da siz əzizlərə təqdim etdik və bugünkü verilişimizdə yenə nəzir haqqında və başqa digər bir şer'i məsələni də biz bugünkü verilişimizdə müzakirə edəcəyik. Xahiş edirəm diqqətiniz bizdə olsun. Bəli, əziz tamaşaçılarımız, bir daha xoş gördük sizləri, verilişimiz davam edir. Həmişə olduğu kimi studiyamızın bugünkü dəyərli və möhtərəm alimi Hüccətül İslam Vəl-Müslimin ağa Saivərdir. Ustad, verilişimizə çox xoş gəlmişsiniz. Sağ olasın, təşəkkür. Ötən verilişdə biz nəzir haqqında söhbət açdıq və əziz tamaşaçılarımızdan gələn, ünvanlanan bir neçə sualı da siz cavablandırdınız. Amma bugünkü verilişimiz yenə də nəzir haqqındadır. İstərdim ilk öncə sizdən nəzir haqqında sualı bu formada soruşam ki, bir nəfər nəzir edir, amma nəzirin miqdarı müəyyəndir, bəllidir. Hökum nədir burada? Yəni miqdarı müəyyən deyil, müəyyən idi, sonra müəyyən deyil, ya əvvəldən elə müəyyən deyil? Əvvəldən müəyyən deyil. Bismillahirrahmanirrahim. Əziz tamaşaçılara salam ərz edirəm. Bu sual biraz mübhəmdir, yəni bükülü sualdır. Bunu iki formaya çevirmək olar. Bir budur ki, əvvəldə elə nəzr deyəndə müəyyən deyildi. Nəzr demişdi, bir şey kasıba verirəm. Əvvəldən elə müəyyən deyildi. Burada hər nə versə olar. Çünki əvvəldən müəyyən müəyyən deyildi. Bir də budur ki, əvvəldən müəyyən idi. İndi yadından çıxıbdı. Bilmir ki, demişdi, 100 dollar verirəm ya 150 dollar verirəm. İndi yadında deyil. Nə alan biləsinə yadında deyil. Bunda eləyə bilər ən azını versin. Ən azını versin. Yəni ən azını versən nəzri düzdür. Evladların atalarının icazəsi olmadan nəzir edə bilərmi? Bu da bir bəhsidir. Bəli. Evlad məqsəd evladdan səğir evlad deyil fəqət. Yəni ümumiyyətlə Hətti buluğa çatmamı. Hətti böyük də. Yəni, hər kim atasının icazəsin olmadan. Nəzri deyə. Atası ola-ola diridir, nəzri deyir. Buyururlar ki, eləyə bilər nəzri desin. Amma atası eləyə bilər mani olsun və bu nəzri ləğv eləsin. Və nəzri daha vaciblıqdan yığışdırsın. Məsələn, oğlad nəzri deyibdir. Mümkündür. Bu nəzrədə bəzən insan özünə nəzr deyəndə gərək diqqət ola. Nəzrin əməl eləməyi də vardır. Məsələn, valideyn görür ki, bu bunun öhdəsindən gələ bilmir. Çətindir. Ya çətinliyə düşəcək. Eləyə bilər ata desin ki, sən bu işi görmə. Birdən vacibi şeyləri nəzr eləsə, onda atan haqqı varmı? O nəzr kimin sınar, vəli vacibi qalar yerində də. Yəni ya atanın ixtiyarı varmı ki, vacibi evlad vacibi bir şey nəzr eləyir məsələn? Baxın, onu vacibi məsələni... Vacibinin qabağını alsın. Vacibinin qabağını alınmaz. Nəzri sındırar. Axı, insan vacibiyə nəzri desə, məsələn, mən nəzri deyirəm ki, 17 rəkət namazımı nəzri deyirəm qılmalıyam. Nəzri də deməsəydim, qılmalıydım. Amma nəzri deyəndə mənə iki qət olur. Nəzri, namazımı mən qılmasam, günah elirəm heç, kəffara da öhdəməcələr. Kəffara niyə öhdəməcələr? Çünki nəzri də demişdim.
ata vaxtı insana mən eləyir nəzri, mən kəf, nəzri kimin sınırı, nəzri sınır, vacib kimin qalır öhdəmdə, gələk o vacibi əncam verəm. Pəs qıssası bu oldu, rəhbərinin fətvası burada budur ki, nəzri düzdür, amma ata eləyə bilər bu nəzri neynəsin? Qabağını alsın. Bəli. Üstad, səfərdə necə, səfərdə insan nəzir edə bilərmi ki, məsələn, mən səfərdə oruç tutacam, məsələn? Səfərdə nəzir edə bilər oruç tutmağı bəzi müştəhidlərin fətvasına görə. Bilirsiniz ki, başqa vaxtlar səfərdə oruç tutmaq olmaz. Şiə məzhəbində musafir oruç tutanmaz. Hansı musafir? Yəni o ki, namazlarını şikəstə qılmalıdır. Dört rəkətli namazları iki rəkət qılmalıdır. Oruç da gərək tutmaya. Birdən 10 gündən yuxarı qalsa onda? O da 10 gündən yuxarı ki qalır, orada qəsd-i qam eləyir, 10 günlük qəsd eləyir. Orucun da tutmalıdır, namazın da tamam. O musafir ki, şəriətdə varımızdır. Şəriətdə yani musafir, ona deyərlər ki, iki rəkət, dört rəkətli namazları iki rəkət olur və 10 gün də qalmayacaq bir yerdə. Onda namazların şikəstə qılır, oruç da tutmur. Amma nəzr deyir, deyir, mən nəzr deyirəm, cənəl bu vaxt, inşallah Allah tövfiq versin, gəlin məşədə, iki gün qalın məşəddə və elə məşəddə də oruç tutum. Bəs oruç tutmağı harada nəzr deyir? Səfərdə. Səfərdə. Burada rəhbərinin fətvası budur ki, səhiddir. Bu nəzr düzdür. Hətta ay Sistanın da fətvası budur ki, bu nəzr düzdür. Amma bir sıra müştəhidlərin fətvası budur. Məsələn, İmam Rəhmətullah Aleyhin fətvası bu idi ki, bu nəzr düzdür. Bəs burada fətva ixtilafı vardı. Bu səfərdə oruc nədir. Amma başqa şeyləri nəzr demək səfərdə eybi yoxdur. Mən nəzr deyirəm səfərdə kasıba kömək eləyəm. Nəzr deyirəm səfərdə bir xeyir iş görəm. Nəzr deyirəm Allah mənə tövfiq versin məşəd ziyarətini, həc ziyarətini bir xətmi Quran oxuyam ilə səfərdə. Allah mənə evlad versin məsələn gedim məşəddə yetimlərə kömək eləyəm. Bəli, bunların eybi yoxdur. O iki müşkildir bəzi fətvalarda. O da səfərdə oruç tutmaqdır. Çün adi halda səfərdə oruç tutmaq olmaz. Olmaz. Aha. Çox gözəl ustad. Bir şəxs nəzr eləyir ki, məsələn, Allah mənə uşaq versin, Allah mənə övlad versin, mən gedim Məşədə İmam Rıza əleyhissalamın qəbrini ziyarət eləyim. Amma sonradan imkanı olmur maddi cəhətdən bu, məsələn, ziyarətə geçsin. Ya hər hansı bir iş olarmı bu? Yəni, insan nəzr deyən vaxtda mümkündür şəraiti var idi, vəli nəzri əməli yetişəndə, zamanı yetişəndə daha şəraiti yoxdur, imkanı yoxdur. Qeyr əz oruc, oruc çıxmaqla obislərdə nəzr batildir. Məlumdir. Yəni, mən nəzr deyirəm ki, aşura günü bir heyvan kəsəcəm. Aşura yetişir, bu aşura özü də demişdim, müəyyən aşura. Bir budur ki, müəyyən gün deməmişdim, demişdim bir aşuraların birində. Burada hər aşura imkanım olsa, onda nəzrimi əməl eləyəcəm. Amma müəyyən nəzri demişəm. Bu söhbət müəyyən nəzri də mənası vardı. Müəyyən olmayan nəzri də mənası yoxdur. Çünki müəyyən olmasa, havaq imkanım olsa, əməl edərəm də. Müəyyəndir demişəm, bu ilin aşurası. Bu ildə filan gün. Burada vəxti o gün gəldi, mənim imkanım yoxdur. İmkanım yoxdur, bu aydın olar ki, nəzr batildir. Çün nəzrin şərtlərindən biri, budur ki, insan o işə güc ola, o işə qudrət ola. Qudrət ola, yəni burada müşkül problem qabağa gəlmir. Bunun imkanı... Nəzr batildir. Batildir. Nəzr batildir, yəni nəzri sındırmayıb, ha. Günah öz yoxdur. Öz-özlüyündə nəzr batildir. Kəffara da gəlmir. Kəffara da gəlmir. Nəzri də öhdəsində heç nə yoxdur. Bəli. Çün nəzrin şərtlərindən biri budur ki, insanın o görmək işə qudrət ola və güc ola. Amma oruçda fətvalar belə deyir. Oruçda fətva budur ki, məsələn, sən nəzr demişdin, filan gün oruç tutacaq. Bir zəruri səfər qabağıva gəldi. Ya bir xanım nəzr demişdi, filan gün oruç tutacaq. O gün bir nə oldu ki, oruç tutmaq olmazdı biləsinə. Adət gününə yetişdi. Eləyə bilməzdi oruç tutsun. Pəs bir özrü qabağı gəldi qarşısına. O gün eləyənmədi oruç tutsun. Onda fətva budur ki, o gün oruç tutmamalıdır, qəza eləməlidir bu nəzri. Qəza eləməlidir. Yəni, burada müəyyən nəzirdə oruc məsələsi fərq eləyir. Fərq eləyir. Sonra gərək qəza eləyir. Sonra gərək.
Nəzrin qəzasıyam. Bəli. Ustad, çox sağ olun, təşəkkür edirəm. Demək olar ki, bizim nəzir bəhsimiz qutardı. Yəni, o suallar ki, nəzir mövzusuna, nəzir məsələsinə aid idi. Biz o sualları verdik, sonlandırdıq. Keçirik and içməyə. And içmək necə? And içmək ümumiyyətlə, fikri termində nə deməkdir? İnsan vaxtı Allaha and içir. Bu da deyirlər and içmək fikhidə. Şəriət terminində deyir vallah, and olsun Allaha. İstər ərəbi deyər, öz dilində deyər, hər nə fərq eləməz, and olsun Allaha, vallah. Bunu olar and. Amma andın öz mahiyyəti nədir? Mən onu da ərz eləyim. Mərhum Sahib Cəvahir bir şiə fəqihlərinin böyüklərindəndir. Bir kitabı var, Cəvahirul Kəlam. Ki bizim fiqh aləmində, şiənin şəriət aləmində ən böyük kitablardandır. O qəsəm fəslində belə bir ifadəsi var, and fəslində. Buyurur ki, insan vaxtı ciro qoyur bir şey. İstəyir neynəsin ciro qoyanda? O tərəf arxeyn olsun. Sən borcalısan, ciro qoysan. Ta o arxeyn olsun. Sənə o borcu versin. Sən vaxtı birinə bir söz deysən, söz deyəndə Allahı ciro qoysan, ta o sən sözü və inansın. Pəs and içmək, Allahı ciro qoymaq. Ona görə bizim... Məcazi anlamda. Bəli, bizim şəriətimizdə and içmək zərurət halında bəyənilir. Qeyri zərurət hallarında məkruhdur. Yəni, xoşa gəlməyəndir. Xoşa gəlməyəndir. Çün Allah'a bir növ ciro qoysan məcazi olaraq. Allah özü amma Qurana biz diqqət yetirsə, görür ki, Allah özü Quranda çox and içib. Bunun fəlsəfəsi, hikməti nədir? Andın iki dənə hikməti vardır. Bir hikməti budur ki, istəyir nəyə and içir, onun əhəmiyyətini bildirsin ki, bu and içməli bir şeydir. Bəs bunun haqqında biraz fikirləşin. Çoxlu alimlər deyirlər ki, Allah təbiət şinaslığı andı ilə insana təhrik eləyir, insana şovqulandırır ki, get bu aləmi tanı və şəms, vəl qəmər, and olsun günəşə əhəmiyyətlidir, and olsun aya əhəmiyyətlidir. Əzəmətin bildirir. Əzəmətin bildirir. Bir bu, bir də and içəndən sonra bir söz deyir axı, o sözün də daha Allahın nəzdində, Allahın yanında daha mühim olmağını bildirir. Ki, elə mühimdir ki, bu məsələyə üçün Allah istədi bizə and içsin. Axı, biz cəmaata inandırmaq üçün and içərik. Allah istəmir bizi inandırsın. Çün Allah istəyir bu işin daha mühim olmağını bizə desin. Çox sağ olun, usta. Təşəkkür edirəm. İcazə versəydiniz, tamaşaçılarımız tərəfdən gələn sualları eşidərdik və sonra verilişimiz davam edəcək. Hər zaman olduğu kimi siz əziz tamaşaçılarımız tərəfindən ilahi həyat verilişimizə gələn sualları diqqətinizə çatdırıb, bugünkü proqramımızda cavablandırmağa çalışacağıq. Sual 1. And içməkdə də nəzr etmək kimi müəyyən bir ləfslərlə olunması şərtdirmi? Sual 2. Qurana yaxud Kəbəyə and içmək şəriət baxımından keçərlimi sayılır? Yəni, belə müqəddəs andlara əməl olunmazsa, and içənin boynuna kəffarə gələrmi? Sual 3. Andın növləri və qismləri haqda bilmək istərdik. Hansı növ and şərii andlar sayılırlar. Sual 4. Çarəsiz və qorxu halında yalandan and içmək olarmı? Əgər sonradan bu anda əməl olunmazsa, insanın boynuna kəffarə gələrmi? Sual 5. Nələrə and içmək olar? Ümumiyyətlə, çox and içmək pis bir işdirmi? Sual 6. Nəzr, əhd və andın arasındakı fərqlər nələrdir? Hörmətli tamaşaçılar, yuxarıdakı bütün sualların cavabı bugünkü verilişimizdə sizlər üçün açıqlanacaq. Bəli, əziz tamaşaçılarımız, bir daha xoş gördük sizləri. Suallarınıza görə minnətdarlığımı bildirirəm sizə, təşəkkür edirəm sizdən. Ustad, tamaşaçılarımız belə bir sual göndərib. Qeyd edirlər ki, and içməyin də nəzir kimi məxsus bir siğəsi ya məxsus bir ləfsi varmı?
Bəli, and içmək da məxsus ləfzi budur ki, Allaha and içəsən. Onda öhdə və bir şey gələr. Ya vacib olar, ya əhkamı vardır. Qeyri Allaha and içməğin şəriətdə onun hökmü yoxdur. Məsələn, Qurana peyğəmbər and içir. Heç birinin hökmü yoxdur. Yəni o şərqi, fikhi bir məsələ deyil. İnsan günah eləməz. Yəni o məsələn Qurana and içib ki, mən bu işi görəcəyəm. Öhdəsinə bir şey gəlməz. Yəni ustad əməl eləməsə günah olur. Günah olmur. Olmur. Çünki öhdəsinə gəlməz. O iş yalan özü, and içsə. Yalan and içmək ayrı şeydir. Ustad biz bəzi vaxt uşaqları evdə məsələn yalandan görsən and içirik, səni ora aparacam, bura aparacam, sənə filan şeyi alacam məsələn. Bunun hökmü nədir? Əgər and içirik öz öhdəmizə deyik, vallah səni bura aparacam, sənə vacib olacaq, bu görəsən. Vallah ləfsini deməsən, Qurana and olsun, ona Allah vacib haqqı, olmaz. Allah haqqı. O söz verirsən biləsinə, and içmirsən onda. O başqa bir ifadə olar. Aya insan söz versə birinə. O hər halda yalan olur. O söz versə, əməl eləməsə, hökmü nədir? Bu ayrı bəhsidir. İndi bizimki bəhsimiz budur ki, and içə. Vaxtı mən deyirəm, Quran and olsun, sənə sabah, məsələn, versə bitacaq. İndi almadım. Andımı sındırmadım. Çünki andı deməm, andı içməmişdim ki. Quran and içmişdim. O iki andı sındırmaq mübahisəsidir. Nəyə and içməkdir? Allah and içməkdir. Burada bəli, söz verdim, əməl eləmədim. İnsan söz versə, əməl eləməsə, nədir? Böyük günahdır. Fikhi baxımdan, ərz eləyim xidmət üzrə. Bəzən insan söz verə-verə əməl eləmək fikrində deyil. Sən yalanlığına söz verir. Əvvəldən elə yalan. Bə, o yalandır, o günahdır. Ona deyərlər yalan söz vermək. Amma sən birinə söz verdin, ortada peşman oldun. Bu, həqiqətən də söz verdim, sonradan imkan eləyə bilmədim. O buna vacib deyil. Ya da o söz verməyə əməl eləmək, ona deməzlər yalan söz vermək. Yalan söz vermək haramdır. Bu yalan söz vermədin, elə söz verəndə fikrim var idi, sonra ittifak düşdü, eləyənmədin. Bu günah deyil, o söz vermək o vaxt günah olar ki, əvvəldən elə söz verirsən yalanlığına. Amma bu söz vermək bəhsi bizim indiki mübahisəmizə aid deyil. Biz indi andın əhkamın deyirik, nə söz verməğin əhkamın? Ustad, suallardan biri bundan ibarətdir ki, soruşurlar ki, əziz tamaşaçılarımız, and içmək neçə növdür? Baxın, bəzən insan and içir bir işi görsün, ya bir işi tərkisin. Mən and içirəm, and ola Allaha, bir ayacan Quran oxumalıyam, xətm eləməliyəm. And ola Allaha, mən filan işi görməliyəm. Bir xeyr iş, bir səvab iş, bir müstəhəbbi iş, eyni nəzrdəki kimin. And içirəm, mən filan işi görəcəm. And içirəm, bu görməkdir. And içirəm, filan işi tərk edəcəm, filan işi görməyəcəm. And ola Allaha, bundan bu yana mən filan saatlar bino eləməyəcəm ki, yatam namaza durmayam. Bunlar andı. Pəs bulan, bu and içmək, nə mən and içməkdir? İşi görmək, ya işi görməmək. Bir andı da var, xəbər vermək and içməkdir. Mən and ola Allaha məsələ belədir. And ola Allaha məsələ belə deyil. Xəbər verirəm. Bir iş görmək üçün, öz öhdəçiliyimə götürmək üçün and içməyəm. Əvvəl bu xəbər vermə and içməyə aydınlaşdırım. Vaxtı mən and içirəm, mən filan iş belədir. Əgər yalan and içsəm, onlar böyük günah. Çünki xəbər verirəm, yalan olar da. Deyirəm ki, and ola Allaha mən bu sözü deməmişəm. Vəli demişdim. Bu olar böyük günah, kəbirə günahlardandır, tövbə eləməlidir insan. Amma düz sözdür, and ola Allaha mən bu sözü deməmişdim. İnsan and içməyi, düzə də bu and içməyi məkruhdur. Xəbər and içməyi. And ola Allaha mən bu sözü deməmişdim. Doğudan da deməmişdin. Zərurət vəxtində insan gərək and içə. Zərurət vəxti olmasa bəyənilmir insan and içsin. Hansı and içmələrdən söhbət gedir? Xəbər and içmələrindən. Ustad, biz rivayətlərə müraciət eləyəndə baxıb görürük ki, Peyğəmbərimiz də, imamlarımız da and içiblər. Onlar şəxsi həyatlarının and içmələri də idi. Onlar təbliğ həyatlarının and içmələri idi. Yəni, onlar
istəyirlər hidayət üçün məsələnin əhəmiyyətini bildirmək üçün and içsinlər. Fikhi məsələlərdə mən şəxsi həyatım üçün and içirəm. And ola Allaha bu kartofu mən 2 manat almışam. Bu peyğəmbərin and içməsi ilə fərqi var. O insanın hidayət üçün sözü and içirir. Mən şəxs həyatımın dünyəvi məsələmin üçün and içirəm. Bu ki and içmə məşruhdur. Yəni bu ki düz olan insan öz şəxsi həyatı üçün and içir. Onda belə çıxışı biz də təbliğ zamanı hidayət üçün and içə bilərik. O hidayət üçün peyğəmbəri üsvu olaraq and içə bilirik. Bəli, o sən özünə bir xəbər istəmirsən verəsən, bir əqidə danışsan. Pəs düz əqidəni danışırsan, düz bir şeyə çatdırırsan. Pəs bir xəbər vermə and içməsi var. Sən öz şəxsi məsələlərindən bir xəbər verirsən. Bu and içmədə kəffarəzat yoxdur. Fəqət yalan and içmə vardır ki, günahdır. Bir and içmə var, öz öhdü və bir şey götürürsən. And içsən ki, and ola Allaha, mən bu işi görməliyəm. And ola Allaha, mən bu işi görməməliyəm. Burada anduvu sındırma mənası var. Anduvu sındırma nə deməkdir? Yəni, o işi görməyəsən. Ya əgər demirsən, mən bu işi tərk edəcəm, tərk etməyəsən. Məsələn, and ola Allaha, mən bundan bu yana daha namazı əvvəl vəqt qılacaq. And içdin. Əvvəl vəqt qılmağı and içdin. And ola Allaha, mən bundan bu yana həmişə Nimi Şəbanda oruç tutacaq. And içdin bu işi görməyə. Ya o tərəfində məkruh işlə görməməyə and içdin. Bu and içi, oldu, ondan sonra gərək bu anda əməl eləyəsən. Əgər anda əməl eləməsən, günahdır heç. Bu andın kəffarəsi də var. O birinci andın kəffarəsi yoxdur. Çünki birinci and öz öhdəvə bir şey götürmək deyil. Birinci and sirfən nə mənədir? Xəbər verməkdir. And ola Allaha, mən bunu demişəm, mən bunu deməmişəm. Bir öhdəvə bir şey götürmədin ki. Amma bir and içmə də var, insan öhdəsinə bir şey götürür. And ola Allaha, mən öhdəmə götürürəm ki, bu işi görəm. Onda kəffarəsi var. Pəs sual eləyənin cavabı bu oldu ki, iki cür andımız var. Bir andı var, insan o andı da öhdəsinə bir şey götürür. Bir işi görməyi, bir işi görməməyi. Bir də andı vardır ki, insan o andı da nəyini yeri? İnsan o andı da xəbər verir. Fəqət. Xəbər verir. O birincisində insanın boynuna gəlir. Birincisində. Öz boynuna. Ustad, biz nəzir bəhsində dedik ki, əgər bir şəxs nəzirə əməl etməzsə, hökmü nədir? Və siz açıqlama gətirdiniz ki, rəhbər və sistanın hökmü budur ki, 10 gün ya oruç tutacaq, ya fəqirləri doyuzduracaq. 10 gün fəqirləri doyuzduracaq. Əgər bunu elə bilməzsə, hökmü də 3 gün orucdur. Bəli, ərz elədik ki, müstəhidlərin bir qrubunun fətvası bu oldu ki, rəhbəri və ay sistanın fətvası bu oldu ki, nə olsun, 10 fəqirə ya tam verəcək, bunu bacaranmasa 3 gün oruç tutacaq. Bu da andın da kəffarəsi budur. Bütün müştəhidlərin fətvasında. Yəni burada ixtilaf nəzər... Yoxdur, bütün müştəhidlərin fətvasında andı. O nəzrdə idi ki, nəzrin kəffarəsi andı kimindir, ya Ramazan orucunun kəffarəsi kimindir. Burada da Quranın ayəsidir də. Ayəsidir. Yəni, əgər bir nəfər andın pozsa... Andın pozsa gərək ya 10 gün 10 dana taam verə 10 nəfərə, 10 kasıba, ya 10 kasıbı geyin deyə paltarla, ya da bunları bacaranmasa 3 gün oruç tutaq. Oruç tutacaq. Fərs, demək olar ki, bu and içmək də burada nəzər, yəni iki qismə bölmürlər fəqihlər. Bəli, fətva bir. Ustad, bir nəfər qorxu üzündən and içərsə, ya onu məsələn sıxma boğmaya salarlarsa, hər bir məsələn şərətdə onu and içizdirərlərsə, düzdür? Nə cür and içirlər? Yəni, and içirlər bir iş görsün, ya bir xəbər verir. Yalandan xəbər verir məsələn, and içir. O məcbur olur, bunun eş, o kəffarəli andı deyil ki, eş. Bu günah da deyil ki, məcbur olub da. Məcbur olub. Amma obrusu qisminə aid olsa, məsələn... Obrusu qismində əgər məcbur eləsələdir, əgər gərək indi and içəsən bu işi görməyə, bu günə boynuna gəlməz. And o vaxt insan boynuna gələr ki, ixtiyari ilə and içə, qəst ilə and içə. And içən özdə neçə dana şərti var. Bir budur ki, and içən səğir uşaq olmaya. Uşaq and içsə, andı kəffarə gətirməz. Bu nəzirdə də var, ustad, bu şərt. Bəli, nəzirdə var. Əqilli ola.
Yani dəli andıca, əqli yüngül olmayan ya az olan andıca, şey, ana termində deyirlər səfih. Onlar andıca, bunların andı düşməz. O ixtiyarla andıca, ixtiyarla and içməsə və məcburi and içsə bunun andı düşməz. Ustad, ümumiyyətlə nəzir məsələsində də biz qeyd etdik. İndi verəcəyim sual bundan ibarətdir ki, hansı şeylər and içmək olar? Eyni nəzri kimindir. Burada da insan vaxtı and içirir, işi görməyi əgər istəyir and içsin, gərək iş ya vacib ola, ya müstəhəbb ola, gərək onları and içə. Məsələn, and içə ki, mən oruç tutacağım. And içirəm, mən hər ay 3 gün oruç tutam. Amma əgər işi görməməyi and içirir, gərək o iş ya haram ola, yaxud o iş and içirəm, mən bundan bu yana yalan danışmayacağım. Olar bu. Yalan danışmaq haramdır. İstəyir təkid olsun üzərində, bir öhdədarlıq da olsun, bir o bu andı gətirdi, and içirəm mən Allah'a ki, and içirəm ki, səndən məsələn qəhr eləyəcəm, küsəcəm səndən. Tün küsmaq olmaz, məkruhdur. Bəzi hallarda da əslən insan sileyi rəhmi pozmaqdır. Ərhamla insan familiyalarla belə and içsə də günah olar. Tün rəhim qət eləyər, sileyi rəhmi pozar. Ona görə bu and əsən düşməz. Mən and içmişəm də filan kəsçilərə getməyəcəm. Bu and düşməz. Bəzən bizim cəmiyyətimizdə var. Deyir, mən and içmişəm, onlara getməyəm. Bu and düşər, ən andı dəyəcək. And o vaxt olar ki, bir iş müstəhəbb ola, ya bir iş vacib ola, iş məsələsində olsa. Sən deyirsən filan, sən getməyəcəm. Getməmək, aya müstəhəbdir, getməmək vacibdir. Ustad, nəzir ifadəsini eşitdik, bildiyi hökmlərin bildiyi, ondan sonra and içməyi də bildiyi. Bunlardan başqa bir fiki termində ifadə varmı ki, məsələn, bəzi vaxt biz əhd işlədirik? Fikir, bəli. Bu da yaxşı sualdır. İnsan bir nəzri var, əhkamın dedik. Bir andı var, onun da hökmini dedik. Əhdi də bunların taid. Yəni insanın bəzən and içməz, nəzri deməz. Deyər Allaha əhd bağlayıram. Allaha əhd bağlayıram ki, peyman bağlayıram, bu işi görəm. Bunun siğəsi var. Bəli, elə eynidir budur. Allaha əhd bağlayıram, istər ərəbi deyə, öz dilində deyə, heç fərqi yoxdur. Allahla əhd bağlayıram, mən bu işi görəm. Bunun hökmləri necə? Eyni nəzri kimindir. Yəni, vəqti Allaha əhd bağladı, o əhdin öhdəsindən gərək gələ. Necə nəzridə dedik, müəyyən nəzr olsa gərək əməl eləyə. Burada da əhd elədi, müəyyən bir iş görsün, gərək o əməl eləyə. Orada necə dedik, nəzrini pozsa kəffarə gələr, burada da əhdini pozsa kəffarə gələr. Yəni burada da ixtilaf nəzər var əhddə? Bəli də, onlar ki, nəzrin kəffarəsini 10 dənə eyni andı kəffarəsi bilirlər. Yəni 10 nəfər kasıba kömək eləmək, taam vermək, ya paltar girmək, burada da hamam var. Onda bu nəzrlə eyni oldu ki, ustad? Nəzrlə eynidir, fəqət ustubu fərq eləyir. Nəzrdə elə ərz elədim, ya əvvəl cələsələrdə ki, nəzrdə bir növ elə əhd-ü peymandı Allahla. Yəni nəzr ifadəsində. Bu da elə əhd-ü peymandı, əhd ifadəsində. Əhd ifadəsində. Yəni ustubu fərq eləyir, sözü fərq eləyir. Bəs demək olar ki, bir dənə and içməyin hökmü bunlardan fərqləndi. Bəli, and içməyin hökmü. Orada ixtilaf yox idi. Ustad, təşəkkür edirəm, minnətdarlığımı bildirirəm. Verilişimizin növbəti bu sayda artıq başa çatdı. Əziz tamaşaçılarımız, sizdən xahiş edirəm ki, fikrinizdə olan sualları bizə göndərin WhatsApp vasitəsilə, e-mail vasitəsilə. Biz sizin suallarınızı gözləyirik və diqqətinizə görə siz əzizlərimə minnətdarlığımı bildirirəm. Sağ olun, sağlıqla qalın.